Salam, hörmətli izləyicilər. Sağlam Ömür adlı yeni televiziya layihəsində görüşürük sizinlə. Deyirlər, ömür Tanrının hədiyəsidir və o havayı verilir. Lakin əgər insanın səhəti pozulursa, heç şübhəsiz ki, onun bərpa olunmasından ötürü pul xərclənir. Hətta elə xəstəliklər var ki, onların müalicəsindən ötürü var dövlət, pul, sərvət heç nə kara gəlmir. Başqa sözlə desək, Tanrının hədiyyəsi qorunmadıqda onu qara torpaq vaxtından əvvəl geri alır. Elə bax, ağ xalatlı həkimlər ondan ötürüdür ki, Tanrının bu hədiyyəsi qara torpaq tərəfindən vaxtından əvvəl geri alınmasın. Həkimlər ona görə də bizim sağlamlığımızın keşiyində dayanırlar və belə sağlamlığın keşiyində dayanan bir həkimlə hal-hazırda biz üz-üzəyik. Verilişimizin ilk qonağı anuslardan da bildiyiniz kimi urolog, androlog Asif Hüseynov. Asif mənim, xoş gəlirsin. Salam Məlikim, izləyicilərimizi də salamlayıram. Düz deyirsiniz, yəni əlbəttə yəni bizim yəni regionda bəzi yəni klimatik problemlərə görə yəni sağlamlıqla bağlı olan problemlər çoxdur. Yəni fəsadlar çoxdur. Ona görə yəni bizim bölgədə yaşayan insanlar daha yəni dəqiq özlərini qorumalıdırlar. Vaxtı-vaxtında həkimə müraciət etməlidirlər. Bəzi pəhrizlər olunmalıdır. Aktiv həyat tərzi sürməlidirlər. Ümumiyyətlə, yəni aktiv həyat tərzi yəni hər bir insanda olmalıdır. Çünki indiki durum elədir ki, hipodinamiya vaxtıdır. Yəni hamı işində də, evində də yəni minimum aktivliklə keçirir vaxtını. Aspekt. Deməli, həkim o kəsdir ki, xəstəliyin dərin səbəblərini dərk edir və uzaq nəticələrini görür. Bu baxımdan siz uroloq, androloq ixtisasına sahibsiniz. Biz istərdik ki, verilişimizə elə ilk öncə ümumiyyətlə urologiya nədir? Uroloji xəstəliklər hansılardır? Bax, elə bu nöqtədən, bu sualdan başlayalım. Urologiya silik cinsiyyət sistemi haqqında elmdir. Yəni bu sistemə aiddir böyrəklər, silik kisəyə aiddir, cinsiyyət sistemi aiddir, cinsiyyət orqanları aiddir. Yəni bunların bu orqanlarda qarşılanan xəstəliklər öyrənilir, müayinə olunur, müalicə olunur bu elmdə. Elmin yəni böyük tarixçəsi var, elmin yəni məsələn androloji müasir bir hissəsidir bu elmin. Urologiyanın müasir hissəsidir. Amma urologiya özünü yəni bir qədər yəni qocaman edim deyim. Burada yəni nə xəstəliklər yəni gözlənilir? Gözlənilən xəstəliklər yəni daha çox böyrək daşı xəstəliyidir. Kişilərdə prostat vəzinin adanılmasıdır. Prostat vəzi xərçəngləri, böyrək xərçəngləri, silik kisə problemləri, silik kisə xərçəngləri. Sonra cinsiyyət sistemində olan problemlərdir, yəni xəyədə olan müxtəlif problemlər, varikosel damar boşluğu, deyək belə, onlar daha çox nəzərə çarpan xəstəliklərdir. Bir də androloji problemlər nədir? Yəni, androloji problemlərdir, müasir dövrdə çox, yəni, qarşımıza çıxır. Bəli, geniş yayılıb, olduqca geniş yayılıb. Yəni, bu, cinsi zəifliklə olan yəni kişilərin sayı artıb. Özdə yəni yaş fərqi də yoxdur. Yəni indi daha yəni gəncləşib, gəncləşib, çox gəncləşib. Yəni bura elə xəstələr bəzən müraciət edir ki, yəni hansının ki heç 25 yaşı yoxdur, amma yəni müəyyən qədər problemlər yaşayır. Bunun da yəni əsas səbəbi odur ki, yəni
düzgün qidalanmırlar. Bəzi yəni ziyan verən içkilər, energetik içkilər var. Onlar çox mənfi təsir göstərir cinsiyyət sisteminə. Cavan uşaqlar da, cavan insanlar bundan çox istifadə edir. Ona görə yəni sonda fəsadlar olur. Sonsuzluq olur, cinsi zəiflik olur, erkən boşalma olur. Çox problemlər yaşayırlar. Siz söhbətimizin əvvəlində iqlim amillərindən danışdınız. Bizim regionun xarakteristikasını verdiniz və rütubət amillərini qeyd etdiniz ki, yəni bu uroloji xəstəliklərin, eyni zamanda uroloji xəstəliklərin yayılmasında bu amillərin də müəyyən rolu var. Bu baxımdan belə bir sualla sizə müraciət edirəm. Mən istərdik ki, biz, yəni bu elə bir sualdır ki, yəni bütün insanları əslində maraqlandırır. Yəni o sual belədir ki, ümumiyyətlə xəstə uroloqa nə vaxt müraciət etməlidir? Problemlə üzləşərkən, yoxsa profilaktika məqsədi ilə yoxlanışdan keçdikdən sonra? Ümumiyyətlə, yəni indiki dövrdə müəyyən yaş dövründən sonra yəni bəzi yoxlanışlar olmalıdır. Məsələn, kişilərdə yaş 35-i keçəndən sonra ümumiyyətlə prostat hər il bizim regionda, ümumiyyətlə, yəni biri çöldən biri yoxlanır, bizim regionda yəni hər il yoxlanışa yaxşıdır. Yəni bu yoxlanışı da elə bir qeyri-adi müayinələr deyil, yəni ultrasəs müayinəsidir və ultrasəs müayinəsində yəni nəsə bir kənara çıxmalar varsa, əlbəttə yəni bəzi analizlər yoxlanılır. Bunlar yəni elə bu basit bir şeylərdir. Yəni amma informativ müayinələrdir. Ona görə yəni bunları yoxlamaq nə maddi cəhətdən xəstəni elə belə deyək yükləmir. Həm də yəni qısa müddətdə yoxlanıla bilən bir şeydir. Ona görə yəni yaş 35-i keçən hər bir kişi əlbəttə yoxlanılsa yaxşıdır hər il. Bu tövsiyədir. Bəli, bu tövsiyədir. Bir də yəni ümumiyyətlə bəzi simptomlar var da yəni ki bəzi insanlar fərqinə varmır, amma il ötdükcə onun fəsadı artır. Müəyyən ağrılar deyim cinsiyyət sistemində, göynəmələr deyim siliyə gedəndə, yəni diskomfort verən amillər var. Hansı ki, yəni xəstələr deyir ki, yəni keçib gedəcək, nə bilim, nəsə başqa şeydən istifadə edirlər, yəni xalq təbabətindən. Düzdür, xalq təbabətinin də yəni müsbət cəhətləri var, amma o xalq təbabəti bəzən yəni aldadıcı effekt göstərir və yəni əsas problemləri itiririk. Aydındır. Üstündən illər keçəndən sonra yəni düzələ bilməyən fəsadlar olur. Yəni hər bir halda həkimə vaxtında müraciət etmək Əlbət. Lazımdır. Hörmətli izləyicilər, Asif həkim danışdıqca mənim yadıma 9-cu əsrdə yaşamış Suriyalı həkim Əbül Fərəzin sözləri düşdü. O deyirdi ki, xəstəyə müraciətlə sən xəstəlik və mən biz 3 nəfərik. Əgər sən xəstəliklə birləşsən, siz qalib gələrsiniz, mən məğlub olaram. Yox, sən mənlə birləşsən, biz qalib gələrik, xəstəlik məğlub olar. Bu baxımdan Asif həkim bizim verilişimizə, Qəbələ televiziyasına tamaşaçılar, izləyicilər müxtəlif suallarla üstlüklar. Yəni o bayaq dediyim məsələ istinadı demək istəyirəm. O kəslərdir ki, xəstəliklə mübarizə aparmaq istəyirlər. Yəni həkimlə birləşib xəstəliyi məğlub eləmək istəyirlər. Məsələn, bizim WhatsApp nömrəmizə Fuad bəy sual göndərib. Fuad bəy soruşur ki, həkim, mənim böyrəyimdə kiçik ölçüdə daş var. Amma bu məni narahat etmir. Heç bir dərman da içmirəm. Artıq 3 ilə yaxındır, yəni bu vəziyyətdədir. O soruşur ki, həkim, mən təkrar müayinədə keçməliyəm. Düzdür, yəni belə xırda daşlar olan insanlarda, yəni o daşlar əməliyyat olunmur. Çünki yəni birincisi yəni xırda dedikdə dəqiq ölçüsünü bilmək lazımdır. Əgər yəni 5 milli, 4 milli, 6 milli, yəni bunlarsa, yəni bunlar elə bir fəsad verən daşlar deyil. Böyrəyin içində, yəni hansısa bir kasanın içində oturmuş daşlarız. Onlar yəni bəzi preparatlar var, bitki tərkibli. Onlardan istifadə olunur ki, yəni böyüməsin o daşlar.
müxtəlif pəhrizlər saxlanılır ki, yəni böyrəkdə qıcıqlanma olmasın, qan dövran pozulmasın, iltihab yaranmasın ki, o daşlar böyüməsin. Və 6 aydan bir məsləhətdir ki, yəni ultrasəs müayinəsi olsun ki, onun ölçülərini kontrolda saxlasın. Asfalt kimi bizim ünvanımıza yollanılan suallar əlbəttə tərkibinə görə çox müxtəlifdir. Misal üçün belə bir sual da var, bu tamaşaçıları maraqlandırır. Evet. Tamaşaçılar maraqlanır ki, hal-hazırda böyüklər, yoxsa uşaqlar daha çox uroloji problemlərlə sizə müraciət edirlər. Bilirsiniz, yəni bu axırıncı dövrdə uşaqların sayı artıb. Demərəm, yəni ümumiyyətlə uşaqların sayı çoxdur, yəni böyüklərə nisbətən. Amma başqa baxtara baxan, yəni bu son 2 ildə, 3 ildə uşaqların sayı daha artıb əvvəlkinə baxan. Nə problemlər artıb? Yəni cinsiyyət sisteminə bağlı olan problemlər, xayaların yerində olmaması problemləri, cinsiyyət orqanlarının inkişafdan qalma problemləri, böyrəklərin bəzi fəsadları ilə, anadan gəlmə qüsurları ilə müraciət edən uşaqlar olub. Amma daha çox yəni cinsiyyət sistemində bağlı olan problemlərlə müraciət edib. Sizcə bax, uşaqlarda bu uroloji, androloji problemləri, sizin dediyiniz kimi, yəni böyüklərlə müqayisədə deyirsiniz, daha onlarda daha çox uşağa təziyyət edirlər. Sizcə bunun səbəbi, yəni uşaqlara valideynlər tərəfindən diqqət qarının az olmasıdır, yoxsa fiziyoloji səbəblər var? Valla, mənə elə gəlir ki, yəni bu səbəblər hamilə vaxtı, yəni qadınlara verilən bəzi preparatlardan yaranır yəqin ki. Çünki yəni son dövrlərdə yəni hamiləlik də biraz çətin keçirir. Yəni əvvəlki qadınlarda olan sağlamlıq indiki qadınlarda yoxdur ümumiyyətlə. Ona görə hamilə vaxtı çox preparatlardan istifadə olunur, yəqin ki, onların təsiridir. Mən belə düşünürəm istənilən halda. Bir də yəni qidalarda yəni çox sünnilik var. Qidalarda çox sünnilik var. Ona görə yəni qidaların da təsiri var. Ətraf mühitin təsiri var. Avtomobillər çoxalıb. Yəni bu aldığımız hava da o əvvəlki təmizlikdə deyil əlbəttə ki. Yəni bunlar hamısı intoksikasiyadır. Yəni, zəhərli maddələr. Bəli. İstənilən halda hardasa yəni inkişaf qüsurları yaranır. Mən onu soruşmaq istəyirəm ki, o dedi hamiləlik vaxtı bəzi preparatlar var. O bəzinin bir qədər konkretləşdirilməsi var. Çox güman ki, hormonal preparatlar da olar, yəni hamilələrə yəni verilən dərmanlardır. Onların nəticəsində ola bilsin ki, belə qüsurlar yaranır. Bizim digər bir izləyicimiz var, Aycun xanım. Aycun xanım belə bir sualla müraciət edir ki, o istəyir ki, həkimindən öyrənsin ki, uşağımın deyir 6 yaşı var, son vaxtlar sidiyinin rəngi də tündləşir. Həkim, bu böyrəklə bağlı ola bilər. Həkimə müraciət etməliyəm. Ümumiyyətlə, sidiyin rəngi, yəni indi normada sarı samanı götürülür. Amma yəni sidiyin rəngi yəni bir çox səbəblərdən asılı olan bir şeydir. Əsas da qidamızdan asılıdır. Havanın temperaturundan asılıdır. İsti vaxtı uşaq simboli uşaq aktiv orqanizmdir. Yəni o çox tərir. Ona görə sidiyi azalır, qatılaşır. O qatılıq da sidiyi rəngini tündləşdirir. Yəni bəzi yəni mədə bağırsaq problemləri özü də sidiyin rəngini dəyişə bilir. Qaraciyər problemləri, qan sistemində olan problemlər də sidiyin rəngini dəyişə bilir. Yəni o bilavasitə böyrəklə də bağlamaq olmaz onu. Yəni əgər yəni valideyn də yəni, fikir verir uşağın sidiyin rənginə görür ki, yəni həqiqətən yəni nəzərə çarpacaq dərəcədə fərq varsa, əlbəttə yəni müraciət etsə yaxşıdır. Yəni, bu vaxtında... Bəli, bu vaxtında müraciət etsə yaxşıdır ki, yəni sonra başqa fəsadların qarşısını alırsınız. Deməli,
deməli, hansı həkim indi 21-ci əsrdir. 21-ci əsri 20-ci əsrin daxil alimlərindən olan Toffler informasiya əsri adlandırılır. Yəni informasiyanın kommunikasiya vasitələrinin çox güclü intensiv olduğu bir əsr. Buna görə də hər sahədə olduğu kimi tibb sahəsində də yeniliklər olur. Bu baxımdan çox maraqlıdır. Müasir tibbdə uroloji sahəsində hal-hazırda hansı yeniliklər var? Yəni, bu son dövrlərdə ümumiyyətlə yeniliklər çoxdur. Yeniliklər çoxdur yəni. Ondan başlayaq ki, yəni əvvəl böyrəkdən yəni baraca bir 1 santimlik 1 santimetrlik daşı çıxartmaqdan ötürü 12-15 santı, 10 santılıq bir kəsi aparılır. İki dövrdə yəni həmin 1 santı yox, yəni ondan da qat-qat böyük daşları cəmi bir dəlikdən nə həmin cinsiyyət sistemindən gəlib çıxarılsa fleksibl retroskopla və yaxud da nefroskop deyilən alət var, yəni qabrığı altı nahiyədən, yəni bir santılıq bir kəsikdən dəlikdən gəlib onu çıxartmaq olur. Həmçinin andologiya sahəsində də yəni müxtəlif yeniliklər var. Deməli, bu yeniliklər yəni zərbə dalğa terapiyası deyim, yəni ki, cinsi fəaliyyətdə problem yaradan kişilərdə yəni o zərbə dalğası ilə qan dövranı bərpa edirlər ki, yəni həm prostatın, həm cinsiyyət orqanının kavernoz cisimlərinin yəni ki, qan dövranı bərpa olunsun ki, əvvəlki ereksiyada bərpa olunsun. Bərpa olunmayan zaman olur, yəni müxtəlif xəstəlikli insanlar olur yaş, müəyyən yaşda. Hansı ki, yəni, nə dərman preparatlarından, nə də yəni, fizioterapiya ilə bərpa olunmur. Yeni protezlər qoyulur, müasir, yəni, hansı ki, yəni, belə, yəni, tibb elmindən başa çıxmayan adam hər deyəndə ancaq bilmir ki, bu protezdir. Sonra, sonsuzluğun özündə, yəni, nə qədər müasir metodlar var ki, yəni daha asan, daha yəni əlverişli üsullar yaranıb ki, yəni sonsuz cütlüklər övlad sahibi olsunlar. Yəni heç bir müdaxilə ilə müalicə ilə sperm olmasa, yəni çalışıb xayan özündə spermanı axtarıb tapıb, yəni ondan sonra mayalanma edirlər. Var yəni, müasir metodlar çoxdur. Prostat vəzinin deyim ki, yəni əvvəlki kimi yəni açıq əməliyyatlar onda da çox nadir hallar yəni olur. O lap həcmi yeki olan prostatlardır. İndi transuretral reziksiya metodudur. Yəni həmin uretra ilə sidik yoluna keçib yəni prostat vəzini onda yaranan əlavə toxumanı onu xırda-xırda hissələrə bölüb, yəni çəkib çıxardırlar və bundan yəni həm xəstə tez ayağa qalxır, həm də yəni rahat keçir əməliyyat da, yəni o çünki cərrah üçün də o stresdir, cərrah üçün də o yəni ağır əməliyyatdır, açıq əməliyyat. Bu sadaladıqlarınız var, bax bunlar bu yeniliklər sadaladıqlar. Onlardan hansını siz praktikada, öz fəaliyyətinizdə daha çox tətbiq edirsiniz? Praktikada tətbiq elədiyimiz, yəni andrologiyada zərbə dalğa terapiyası edirik. Sonra PRP shot deyilən şey var, yəni o qan plazmasından hazırlanan məhluldur ki, yəni o kavernoz cisimlərə vurulur ki, cinsiyyət fəaliyyəti bərpa olunsun. Sonra urologiyanın özündə tur əməliyyatıdır. Böyrək daşları əməliyyatlardır, endoskopik yoluna olunan. Bu əməliyyatları ilk sonra xayalarda müxtəlif əməliyyatlardır. Elə bir ki, yəni kriptarxizm deyilən xəstəlik var ki, hansı ki, bayaq sadaladığım uşaqlarda xayalar tam yerinə düşmür, onları yerinə düşürürük. Sonra varikosel əməliyyatıdır. Hidrops deyilən əməliyyat var. Hidrops xəstəliklərində, yəni xayalara suyu olan da əməliyyatları edirik. Sidikisə daşlarında endoskopik və yaxud açıq əməliyyatlar. Bunlar edirik yəni. Deməli, Asif həkim, yenə izləyicilərimizin ünvanladığı suallara üst tuturuq. Bizim məsələ üçün daimi izləyicimiz var, Arzu xanım.
Bu da belə bir sual verir ki, böyrəkdə daş varsa, xanımlılık zamanı problem ola bilir mi? Problem olur mu? Böyrəkdə daş varsa, xanımlılık zamanı problem yarana bilir. Əgər yəni, bu daş, yəni, daşın ölçüsündən asılıdır. Əgər yəni, bu daş, o qədər hamilələr gəlib ki, bura, müəyyən ölçüdə daşlar hamiləliyin yəni, üçüncü, ikinci trimestrlərində qopub düşüb sidi axarına, ilişib qalıb orada, verib hidronefroz, qanda yəni, bəzi dəyişiklər yaranıb, yəni, məcbur həmin axara stent qoyulub. Amma elə daşlar da var ki, yəni onların yerləşməsi elə ki, yəni ciddi fəsad vermir. Ciddi fəsad vermir, çünki hamiləlik də bədən orqanizm üçün bir stresdir qadın orqanizm üçün. Ona görə yəni orada bəzi orqanlar daha gərgin işləyir. Ümumiyyətlə bədən gərgin işləyir. Ona görə böyrəklər də yəni iki orqanizmin qanını təmizləyir orada. Həm dölün, həm ananın. Ona görə ümumiyyətlə, yəni hamiləliyi planlaşdırmamışdan qabaq, yəni bu orqanlar yoxlanılsa yaxşıdır ki, sonra fəsad yaranmasın. Bax, misal üçün, o hamiləlik zamanı daş problemi yaranarsa, böyrəkdə daş olarsa, o dünyaya gələcək yeni fərdin orqanizmində də hər hansı bir formada, yəni müalicə olunmazsa o problem hər hansı formada təzahür edə bilər, yoxsa yox? Bilirsiniz, nə mənada edə bilər? Əgər həqiqətən daş qopub, düşüb axara hidronefroz verib, bəzi iltihabi proseslər verib, qanda yəni o belə deyək də bu insan başa düşən sıravi insanlar başa düşən yerdə, yəni qanda böyrəklə təmizlənən bəzi zəhər deyək var, kreatinindir, qalıq azotdur, bu sidikcör. Onlar yəni artsa qanda və o artı müddəti uzun olsa əlbəttə fəsad verə bilər. Ananın özünə də fəsad verə bilər, dövlə də fəsad verə bilər. Amma yəni, yox, hər şey normal olsa, yəni elə bir fəsad olmuyor, bir problem yaranmıyor, yəni, uşaq sağlam gəlir. Yəni. Əlbəttə, tibb sağlamlıq elə bir sahədir ki, bilavasitə insanın həyatının müddətini, elə ömrünü dediyimiz kimi sağlam ömür diliyəmişimiz ilə adı o müşahidə edir, tibb problemlər yaşayır. Bu baxımdan yenə biz izləyicilərimizin yəni, suallarına istinad eləmək istəyirik. Misal üçün, belə izləyicilərimiz üçün maraqlı bir məsələ var. Ümumiyyətlə, onlar soruşurlar ki, cərrahi müdaxilələr necə, hansı metodlarla həyata keçirilir? Yəni, bu barədə istəyirik. Valla, cərrahi metodlar indiki dövrdə, ümumiyyətlə, cərrahidə çalışırlar ki, minimum travma ilə olsun əməliyyat. İstəyir, yəni, ümumi cərrahi əməliyyatlar istəyir, urologiya olsun, istəyir, başqa sahələr olsun, çalışırlar ki, yəni, xəstəyə az travma versinlər. Kiçik bir kəsikdən böyük bir əməliyyat eləsinlər, göhəli götürək böyrək daşını, yəni. Əvvəl, yəni, o mərcanvari daşlardan ötürü böyrək heç əməliyyat elə etmirlər. Çünki o daşı böyrəkdən çıxartmaq böyrəyin özü üçün travma olur. Kəsik yəni, yeki olmalıdır, o kəsikdən sonra o böyrəkdə, yəni, mübadilə pozulur, düzüşmə gedir yəni. İndi amma yəni o daşlar yəni bir dəlikdən lazerlə dağıdılaraq çıxarılır. Endoskopik əməliyyatlar olunur indi, laparoskopik əməliyyatlar olunur yəni. Müasir tibdə, müasir cərrahiyyədə yəni minimum travma ilə. Yəni, xırda kəsiklərlə və az travma verən əməliyyatlar olunur. Ümumiyyətlə çalışırlar ki, yəni, urologiyada bir çox əməliyyatlar ümumiyyətlə kəsiksiz olur, endoskopik olur, yəni hamısı cinsi sistemindən, cinsi sidik kanallarından yer edilir əhdaclar və orada olur əməliyyatlar. Həkim, yeri gəlmişkən mövzu elə bir axarla o nöqtəyə çatdı ki, yəni bu sualı mən verməyə bilmərəm. Yəni, hazırda orqan transplantasiyası geniş yayılıb da dünyada, yəni bu da olmaz vaxtdır. Elə insanlar var ki, öz böyrəklərindən birini, misal üçün, kiməsə verirlər də, düzdür. Yəni, bu tamaşası var mı? Zaten maraqlıdır ki, məsələn, tutaq ki, bir insan öz böyrəyini yaxınlar ki, nə verərsə, o həmin böyrəyin ondan çıxması, necə deyələr, bir böyrəklə yaşaması,
o hansı problemlərə gətirib çıxarır? Bilirsiniz, bir böyrəklə yaşaması elə bir ciddi fəsadlar vermir. Əgər yəni ümumiyyətlə yəni o böyrək kiməsə indi olub yəni elə xəstələr də olub ki, yəni övladı deyim dializə düşüb məcbur ana öz bir böyrəyini verib oğluna. Yəni bu nə vaxt olur? Yəni əlbəttə ki, yəni o böyrəyi kiməsə verən adamın gərək hər iki böyrəyi sağlam olsun. Sağlam olsun ki, yəni bir böyrəklə onda fəsad olmasın. İndi elə insanlar var, anadan gəlmə bir böyrəklə də olur. Hər bir şeydə normal formada olur. Yəni heç bir fəsadsız, problemsiz yaşayır. Amma yəni əgər yəni ümumiyyətlə heç böyrəyi kiməsə vermək yox yəni. Ümumiyyətlə yəni bəzi xəstəliklər var ki, yəni məcburiyyən böyrəyi götürməlisən. Həmin zamanda yəni sağlam böyrəyin nə dərəcə sağlam olması yoxlanılmalıdır ki, yəni bu adam sabah yəni bir böyrəklə qalacaq və həmin orqanizmdə qalmış böyrək bu orqanizmi təmizləyə biləcəkmi, onu təmizləyə biləcəkmi? Yəni sonra yəni xəstəyə fəsad olmasın. Doktor, indicə sizin söylədiyiniz fikir bir tərəfdən maraq doğurur, digər tərəfdən də insanda şübhə yaradır. Yəni nə baxımdan? İnsan özü dünyanın əşrəfidir, filosofların fikirlərinə görə. Həm də mikrokosm da insanın orqanizmidir. Yəni o, məsələn, o deyirsiniz, bir böyrəyi verərsə, məsələn, heç bir fəsadsız, problemsiz, yaşaya bilər. Bu o demək deyilmi ki, misal üçün, deyək, ilahi təbiət, məsələn, iki böyrək insanı. O böyrəyin birinin olmaması, o haradasa tibbi nizamı pozur. Bir böyrəyin olmaması. Bir böyrəyi verməsi tutarında, yəni... Yox, əlbəttə pozur. Əlbəttə, əgər bu insanı Allah, yəni, bu anadan belə doğulubsa iki böyrəklə, yəni, ömrün gedişində haradasa yəni nəsə problemi oldu, olmadı. Yəni bu böyrəyin birini götürür. Əlbəttə yəni o bədən üçün bir stressdir, orqanın birini itirmək. Yəni istəyir böyrək olsun, istəyir adi öd kisəsi olsun. O apendikulyar çıxıntı deyirlər. O özü də yəni çox böyük rolu var orqanın üçün. Yəni onu özünə götürmək bəzi fəsadlar verir. Yəni, insanlar onu yəni fərqinə varmasalar da yəni İnsan bununla yaranmışsa, deməli, bu vacib bir şeydir bədən üçün. Deməli, doktor, belə söylənilir ki, bizim şimal-qərb bölgəsində, o cürətdən bu bölgəyə daxil olan Qəbələ rayonun ərazisindəki sularda da yol çatışmazlığı var. Problemi var. Bu yol çatışmazlığı problemi hər hansı uroloji xəstəliklərin yaranmasında da öz üzünü qoya bilir mi? Bilirsiniz, yəni, burada qoyur, əlbəttə qoyur. Nə mənada qoyur? Çünki ümumi maddələr mübadiləsi haradasa pozulur. Başlayır yəni poliorqan problem yaranmağa. O da yəni böyrək də yəni bu orqanların içində deyim ki, az yük daşımayan bir orqandır. Ona görə yəni böyrək də çox gücə düşür yəni. Olur, bəzi fəsadlar olur. Olur. Yəni ki, bu reallıq başlanmış ki, əsas tiroid vəziyyətlə bağlı problemlər yaranır. O fonda orqanizmdə problem yaranır. Amma yəni son nəticədə böyrəyə də fəsad verə bilir. Siz söhbətinizin gedişi əsnasında fizioloji məsələlərə də toxundunuz, qidalarla da bağlı məsələlərə toxundunuz. Amma bizim izləyicilərimizi bu əsnada, bu məzmunda da suallar maraqlandırır. Onlar yazırlar ki, bugünkü qidaların, içkilərin müxtəlifliyi, çox çeşitliliyi, çoxun da tərkibinin kanserogen maddələrdən ibarət olması təbii ki, hamımıza məlumdur. Bəs biz öz qidalarına vərdişlərimizi necə dəyişməliyik ki, bu növ xəstəliklərlə qarşılaşmağımız min gensin? Tamaşaçılar da belə verir. Vallahi, indi həqiqətən yəni qidalar sünniləşib. İstəyir, əsas da yağlar. Əsas da yağlar, müxtəlif içkilər, əsas energetik içkilər, rəhli içkilər çox mənfi təsir edir. Yəni o qədər yəni pasiyent müraciət edib ki, yəni hansı ki regulyar energetik içkilərdən istifadə edib, son nəticədə yəni kəskin cinsi problemlər yaranıb. Kəskin sidiklə bağlı problemlər yaranıb, böyrəklə bağlı problemlər yaranıb.
kişi heyelaklarına erektil disfunksiya veren problemler, qidalar çoxdur. Həmin energetik içkilər, konservatlar, sonra sigaretin özü, sigaret özü de yani çok mənfi təsir göstərir. Oturaq həyat tərzi, hərəkətsizlik. Hər bir kişi yani yaş ötdükcə yani çalışmalıdır çəki artmasın. Çəki artdıqca yani çəkilə bir yerdə yani bədənin çəkdiyi zülüm də artıq çəkil. Sigareti yaxşı vurğuladı mı? Deməli, sigaretin tərkibində nikotin maddəsi var. Bəli. Ki, mən yanılmıramsa, indi bu sizin sahənizdir, siz daha gözəl bilirsiniz. Mən bu ədəbiyyatlardan deyirəm, olaraq sanırım ki, nikotin orqanizmin idarə mərkəzi olan beyni iflic edir, damar divarlarının elastikliyini azaldır, qan dövranını ləngidir, təzyiqi yüksəldir. Yəni, bax, bütün bunları sağlayaraq soruşmak istəyərdim ki, bir ədəd sigaret kişi potensiyasını nə qədər zəiflədə bilər? Ümumiyyətlə, individual baxışdır. Yəni, hər bir orqanizmin özünün sağlamlığı var, deyək də. Yəni, elə insan var ki, həqiqətən yəni, günə bir yox, bəlkə iki paçka sigaret çəkir, amma yəni, baxmayaraq yaşına, bu adam yəni, Allah tərəfi fiziki sağlamdır. Yəni, ona. Amma elə insan var ki, yəni, həqiqətən ona gündəlik çəkilən 3-5 dənə sigaretdən mühüm bir fəsad yaranır. Yəni, hansı ki, yəni, özlə görür ki, yəni, beşdə yaxşı tərəfə getmir. Ona görə yəni, bəzi iradəsi zəif olan insanlar onu tərk edə bilmir. O fəsad arta-arta gelir. Problem arta-arta gelir. Bir də yəni, mentalitet problemi var. Yəni, bizim insanların əsas problemi odur ki, əsas kişi xeylaqların deyim də, yəni, gec müraciət edirlər. Vaxtında müraciət etmirlər, çünki utanırlar deyim, çəkinirlər deyim. Gec müraciət edirlər, ona görə müalicəsi də uzun çəkir. Müayinəsi baha çıxır, müalicəsi baha çıxır. Vaxtında müraciət edəndə müayinə, müalicə rahat olur. Həm də yəni xəstə tez sağalır. Yəni ki, sizin hal-hazırda androloji problemlə müraciət edirik, pasiyentləriniz olmamışdır. Çoxdur. Hal-hazırda yəni urologiyadan çox, androloji xəstələr daha çox müraciət edir. Əsasən hansı Bəli, əsasən yəni nə problemlərdir? Yəni cinsi zəiflik, həvəssizlik, libido zəifliyi, cinsi zəiflik, erkən boşalma və belə şeylərlə daha çox müraciət edirlər. Sonsuzluqla müraciət edənlər çoxdur. Yəni hal-hazırki dönəmdə yəni çoxdur belə problemlərlə müraciət edən pasiyentlərimiz. Və onların deyim 60%-ı gecikmiş forma. Çoxsa ailə qurandan sonra üzə çıxır ki, yəni bu problem var. Birisi, yəni regulyar cinsi əlaqələr olmur, prostatda durğunluq yaranır. Burada da qida pozğunluğu, hərəkətsizlik o durğunluq fonunda prostatda başlayır iltihab prosesləri yaranmağa, başlayır yəni qan dövranı pozulmağa, impotensiya gətirib çıxaran səbəblər ortaya çıxır. Prostatın adenomasına cavab verir. Vaxt ötdükcə əlbəttə o gətirir adenomasına, xərçənginə və belə problemlər gətirir. Strukturasına gətirirsin və silik kanalı iltihabdan bağlana bilir, yəni silik tutulur və belə şeylər gətirir. Sağlam ömür verişində təbii ki, biz izləyicilərin, tamaşaçıların fəaliyyətini bildiririk. Və onları daha çox maraqlandıran suallar sizlərə. Yəni, misal üçün, bizim Nizami Bəy adlı bir izləyicimiz var. Onun belə bir sualı var sizə. O istəyir ki, siz ona söyləyəsiniz. Məsələn, belə deyir ki, mən bir böyrəyim əməliyyatla götürülüb. Digər böyrəyimdə bir neçə gündür ağrılar var. 3 aydan çoxdur, həkimə müraciət etmirəm. Bu 3 ay ərzində nəsə problem yarana bilər yəni, Nizami Bəy adlı. Bu problem ümumiyyətlə 3 ay ərzində yox, yəni 3 gün ərzində yaranırlar.
Bilirsiniz, yani böyrək yani hər dəqiqə qanı təmizləyən orqan, hər saniyədir. Yəni 3 ay ərzində əlbəttə fəsad yarana bilər, hətta böyrək çatışmazlığına qədər verə bilər. Yəni özə deyir ki, tək böyrəkdir. Əgər yəni onun həqiqətən narahat edən ağrılar varsa, həqiqətən narahat edən problemlər varsa, yəni yoxlansa məsləhətdir, bu riskə getməsin. Yəni düzdür, yəni olur xəstələr də çox müraciət edir. Yəni adi onurğada yaranan yəni sinir radikulyar ağrılarla, o lumbaga deyirlər, belə şeylərlə müraciət edirlər. Yəni elə bilər ki, böyrək ağrısıdır. Amma yoxlanışda müəyyən olur ki, yəni böyrəklə bağlı bir şey deyil, yəni onurğa ilə bağlı problemdir, sinirlərlə bağlı problemdir. Amma istənilən halda yoxlanmalı məsləhət ki, yəni sonra böyük fəsadlar yaranmasın. Yəni bir urolog kimi belə bir sual istərdim sizə ünvanlayan. Yəni tarixən belə olub da, ənənəvi təbabət olur, elmi təbabət olur. İndi adlı xalq təbabəti qoyurlar, Türkiyə çağırları qoyurlar, yenilər. Yəni elə faktlarla rastlaşmamışsınız ki, tutaq ki, misal üçün, sizin təyin edildiyiniz müalicələr qalsın buraqda, Türkiyə çağırlarla necə edilir, belə ənənəvi təbabət adlandırılan üsullar adlı altında, yəni müxtəlif vasitələr. Yox, elə şeylər, yəni mən kritik baxmıram elə şeylərə, yəni onların da müsbət tərəfi var, xeyri var yəni. Mənim özümün elə xəstələr olub ki, yəni bu adam qəbul eləmədi, preparat qalmayıb, amma gedib hansısa bitkiləri bir-birinə qarışdırıb, dəmləyib içib, yəni o daş əriyib. Yəni bu özüm yəni öz xəstəmdə olan bir şeydir. Yəni ona görə onu mən dana bilmərəm, amma bilirsiniz yəni bəzi insan, amma xəstələrim də olub ki, elə şeylərdən istifadə edib o daş qopub düşüb axara və bu insan nə ağrı hiss eləmir, nə bir şey eləyib. Aylar ötəndən sonra gəlib görüb ki, yəni elə belə yoxlanmağa təsadüfən başqa bir şey dönüşüb, gəlib görüb ki, artıq böyrək məhv olub. Başa düşdünüzmü yəni? Elə o yəni o türk çarədən istifadə etsən də yəni müəyyən vaxtdan bir bəzi yoxlanışlar olunsa yaxşıdır. Yəni ixtisaslı peşəkar. Əlbəttə, əlbəttə. Bizim regionda yəni böyrək daşı xəstəliyi çoxdur. Prostatit, prostat iltihabları kişilərdə yəni adenomalar, prostat xərçəngləri ümumiyyətlə çox yayılmış regionda bu region. Klimatına görə də yəqin, iqliminə görə. Buna görə də yəni ümumiyyətlə heç yəni əslində yaş 35-i keçən kişilər, amma yəni heç olmasa 45-dən yuxarı olan adamlar ildə bir dəfə yəni kişilər prostat müayinəsi. Ümumiyyətlə uroloji müayinə keçməlidir qadınlar da, kişilər də yəni. Ki, yəni yoxlansa yaxşı. Bayaq həkim, siz söhbətiniz zamanı çəki problemlərində də diqqət yönəltdiniz və bu artıq çəkinin hansı fəsadlara gətirib çıxarmağını da danışdınız. Elə bu baxımdan yenə bizim izləyicilərimiz yəni ki, söyləyirlər ki, yəni bu çəki ilə bağlı soruşmaq istəyirlər. Bir yazırlar ki, deməli, xüsusilə də qadınların istifadə etdikləri ağrıdadıcı, kilo verici həblərin, kofelərin, çayların sonra da orqanizmdə müəyyən problemlər yaratması halları meydana çıxır. Yəni bununla bağlı sizdən tövsiyə məsələ var. Yəni bu çəki çox vaxt, yəni qısa müddətdə artmır əlbəttə ki, yəni o yüksək çəkilər aylarla, illərlə artan çəkilərdir. Yəni onu yəni qısa müddətdə müəyyən preparatlarla, yəni o mənşəyi bilinməyən çaylarla arıtlaması sonra başqa fəsadlar verir. Maddələrin mübadiləsini pozur, qan dövranını pozur, yəni başlayır oynaq problemləri yaranmağa, sinir problemləri yaranmağa, psixoloji problemlər yaranır, böyrək problemi, cinsi problemlər kişilərdə yarana bilir.
bilirsiniz, yani çekini salmaq da sağlam sağlam salmaq lazımdır, azaltmaq lazımdır çekini. Yani birdən-birə sən kısa bir ay 120 kilo çekim varsa, sən bir ay içinde 30 kilo arıqlamaq, yani o yüzdə biraz bədən üçün stresdir. Yani çünkü istənən halda, yani o bədən o çeki nisbətən olsa da öyrəşibsə də, yani onu yani birdən-birə elə salmaq ziyandır bədən üçün, orqanizm üçün. Yani həkim nəzarəti altında olmalıdır. Ümumiyyətlə, insan özü öz həkimidir. Aktiv olmaq lazımdır, qidasına fikir vermək lazımdır. Yani sən çox yiyib az hərəkət edirsənsə, əlbəttə yani sən yediğin qida enerji kimi yani bədənindən çıxmır, qalır, piylənmə verir. Balans gözləndirir. Bəli, bəli. Yani sən yediyibə nisbətən də hərəkət eləmir. Hərəkət eləmirsənsə, əlbəttə qidavı azaltmalısan. İndi bizim millətdə bir xüsusiyyət var, biz çörək çox yiyirik. Bunun məlumatları çox yiyirik. O da yani daha çox kökəlir. Daha çox kökəlir. Ona görə məsləhətin məsələ üçün yani öz xəstələrimə onu da məsləhət görürəm ki, yəni çörək yazsınlar. Hərəkət çox eləsinlər. Yani mütləq şəkildə yani günə 4 kilometr, 5 kilometr, 6 kilometr belə gəzmək lazım. Yani biz nəzərə alsaq ki, Qəbələnin çox zəngin florası var, yəni burada faydalı bitkilər var. Və vaxtilə mən xatırlayıram, Sovet dövründə ki, o zaman bəzi yabanı bitkilər var ki, meşədən yollardılar və onu aparıb əczaxanalara təhvil verirlər. Müqavilə pul da alırlar və o insan orqanizmi üçün faydalı idi. Bu nöqteyi nəzərdən onu soruşmaq istəyərdim ki, Qəbələ təbiətində olan hansı bitkilər, xüsusilə yəni yaban halda bitən, meşədə bitən, misal üçün it qurumudur, qarmıcalı saçmalıdır, qırmızındır. Bəli, uroloji xəstəliklərin elə bir ki, qabaqcadan qarşısını almaq üçün. Ümumiyyətlə, heç xəstə olmayan adamlar deyəm ki, onlardan istifadə eləsinlər ki, uroloji xəstəliklər törəməsin. Yəni, hansı bitkiləri məsləhətdirlər? Elə siz düzgün sadaladınız, yəni it burnu özü çox müsbət təsiri var, onun dəmləməsi. İt burnunun kökünü, yəni onu təmiz yuyub, xırda-xırda doğrayıb, dəmləyib içəndə də yəni müsbət təsiri var. Qırxbuğun bitkisi var, qarğıdalı saçaqlardır. Bundan yəni istifadə, yəni belə deyək də, yəni, dədə-babadan bunları tanımışıq və bunlar müsbət təsiri var. Profilaktik olaraq, yəni o müəyyən dövr, onlar da yəni gündəlik içmək də ziyanlı olmalı yəni. Amma periodik olaraq istifadə etmək olar ki, yəni böyrəkdə əsas da yəni o böyrək daşı daşına meylli olan insanlarda yəni iri daşlar yaranmasın. Hörmətli izləyicilər, qədim Yunan filosofları həkimi xəstəlik nəticəsində bədənin itirdiyi gözəlliyi ona qaytaran bir şəxs, bir sənət sahibi hesab edirdilər. Əlbəttə, burada söhbət yalnız zahiri gözəllikdən getmir. İlahinin yaratdığı proporsional, mütənasib, yəni yenə də deyirəm, sözün dərin mənasında bir orqanizmə dəymiş zərərin aradan qaldırılması, yəni o orqanizmin pozulmuş hər hansı funksiyasını bərpa etməklə gözəlliyi qaytarmaq sənəti ilə məşğul olur həkimlər. Bu baxımdan həqiqi həkim, həqiqi loğman, yəni ki, Allahın, Tanrının yanında çox yüksək peşə sahibi hesab olunur. Odur ki, sizə biz söyləyə bilərik ki, hazırda sizə söyləyə bilərik ki, hazırda sizi ilə ekran vasitəsi ilə ünsiyyətdə olan Asif Hüseynov öz pasiyentlərinin dərin etimadını qazanmış bir həkimdir. Yəni bizim bunu söyləməyə əsasımız var, istinad mənbəyimiz var. Məsələn, bir xəstə yazır. Mən o xəstənin yazdığını olduğu kimi söyləmək istəyirəm. Bu yəni bizə ünvanlanıb belə qeyd edir ki, xəstə buyurur ki, mən həkimin qəbulunda keçən il olmuşam. Bakıdan istirahətə gəlmişdik. Mən dəhşətli sancı və xoşa gəlməz ağrı ilə həkimə müraciət etmişdim. Məndə sistit olduğu aşkarlandı. Müayinə zamanı
təbii ki, yazdığı sadəcə bir dərmanın qəbulu ilə keçib getdi. Müayinə zamanı həkim anlaşıqlı şəkildə bu haqda məlumat verdi və mən arxayınca istirahətimə davam etdim. Çox minnətdaram Asif həkimə, mənim təşəkkürümü çatdırarsınız. Asif həkim, biz də həmin o sizin pasiyentinizin təşəkkürünü çatdırdıq. Xəbərlər gəlir bizə çatır. Bəli, əlbəttə elə. Asif həkim, elə biz də ondan şadıq ki, bizim Qəbələmizin sakinlərinə sizin kimi savadlı, bacarıqlı həkimlər xidmət edirlər. Elə verilişin bu məqamında biz istəyərdik ki, məsələn, sizin özünüzün əlavə olaraq hansısa müalicə metodu və ya cərrahi müdaxilə barədə nəsə özünüzün başqa fikirləriniz varsa, yəni onu da söyləyə bilərsiniz. Fikirlərim belədir ki, yəni, fikirlərim yox, məsləhətlərim var ki, yəni, ümumiyyətlə, hərə özünün həkimi olmalıdır. Bizim ümumiyyətlə bu mentalitetimizdə bir xüsusiyyət var ki, yəni biz gərək o xəstəlik dərinləşsin, o artıq o kiminsə köməkliyi ilə həkimə gedən moment çatanda gəlib çıxırıq həkimə. Ona görə yəni bu müayinə də, müalicə də yəni hər bir şey çətinləşir. Ona görə yəni insanlarımızdan xahiş edirik ki, yəni tək uroloji yox, yəni istəyəndən istəyir kardioloji olsun, istəyir endokrinoloji olsun. Hər bir cəhətdən yəni bir vaxtında müraciət etmək lazımdır. Öz sağlamlıqlarını özləri qorumalıdır. Yəni bəzi qidalardan, passiv həyat tərzindən qaçınmalıdır. Yəni aktiv olmaq lazımdır. Artıq qida olmaz, lazımsız qidalar olmaz. Müxtəlif içkilər olmaz. Zərərli vərdişlər olmasa yaxşıdır. Bir də yəni indi öz ixtisasıma aiddir, onu deyə bilərəm ki, yəni kişi xeylaqlarında yaranan bu androloji problemlərdə yəni müraciətlər gecə olur yəni. Yəni bəzən hətta yəni qadınlar gəlir şikayət edir ki, yəni həyat yoldaşımda, nə bilim, kimsə deyir oğlumda, kimsə deyir kürəkənimdə, yəni belə fəsadlar var, yəni o da xoşa gəlməyən bir hallardır ki, yəni sən öz problemin dalınca yəni özün düşünmürsən. Artıq qadınlar düşür, ona görə yəni bu da xoşa gəlməz hallardır. Budur, qalan da yəni öz sahəmizə aid problemləri regionumuzda çalışdıq, həll edək. Şükür Allaha ki, yəni hələ ki öhdəsindən bəli bilirik. Asif həkim, sağlam ömür verilişinin ilk buraxılışında siz sağlam həyatın kifayət qədər sirlərindən bizim tamaşaçılarımıza agah elədiniz, o sirlərə vaqif elədiniz çoxsunu. Təbii ki, qulaq asanları, daha doğrusu qulaq asıb nəticə, baxıb nəticə çıxaran insanları. Mən yenə Yunan filosoflarının bir hikmətli fikrini xatırlayıram. Onlar gözəlliyə tərif verirlər və bu tərifi belə formalaşdırırlar ki, gözəllik nisbətlərin düzgün quruluşuna deyilir. Bu baxımdan biz həyatda sağlamlığa aid olan bütün nisbətləri düzgün qurmağa çalışmalıyıq. Hörmətli tamaşaçılar, öz sağlamlığımızın qayğısına vaxtında qalmalıyıq. Əgər özümüzdə hər hansı bir xəstəliyin əlamətlərini, simptomlarını müşahidə edəriksə, dərhal zamanında həkimə müraciət etməliyik. Beləliklə, sağlam həyat verilişi özünün son nöqtəsinə, hələlik son nöqtəsinə, necə deyirlər, çatır, finalına doğru gedir. Verilişimiz başa çatmaq üzrədir. Mən uroloq, androloq Asif Hüseynova verilişimizə gəldiyi üçün və tamaşaçılarımızın suallarını, daha doğrusu çoxsaylı suallarını qənaətbəxş bir şəkildə cavablandırdığı üçün ona bütün tamaşaçılar, izləyicilər adından öz dərin minnətdarlığımızı bildirirəm. Və əgər Asif həkimin başqa bir sözü yoxsa? Sağlam olun. Sağlam olun, sağlamınızı qoruyun və aktiv olun. Bəli, elə
Asfəkimin bax bu sözləri ilə verilişimizi yekunlaşdırırıq. Ancaq sonda hörmətli izləyicilər, sizlərin hər birindən Qəbələ televiziyasını sosial şəbəkələrdə izləməyi və YouTube kanalımıza abunə olmağı xahiş edirik. Sağ olun, salamat qalın. Biz sizə həmşəlik yox, hələlik deyirik. Çünki inşallah sağlam ömür verilişinin növbəti buraxılışlarında da görüşəcəyik.